Salam, hər vaxtınız xeyir. 9-cu sinif riyaziyyat dərsindən səhifə 93-ə baxırıq. Çalışma 7. Mərkəzi 0-4 nöqtəsində yerləşən çevrə A8-10 nöqtəsindən keçir. Uyğun dairədə 45 dərəcəli mərkəzə bucağa uyğun sektorun sahəsini tapın. Deməli, mərkəzini verib 0-4 nöqtəsində yerləşən çevrə A8-10 nöqtəsindən keçir. Deməli, uyğun dairədə 45 dərəcə mərkəzi bucağa uyğun sektorun sahəsini tapın. Deməli, mərkəzi bucağımızı da verib bizə. Mərkəzi bucağı verib 45 dərəcə və sektorun sahəsini soruşur. Deməli, mərkəzi AB nöqtəsində olan çevrəmizin tənliyi necə idi? X çıxılsın A'nın kvadratı, üzərinə gəlinsin, Y çıxılsın B'nin kvadratı, bərabər idi R'in kvadratı. Deməli, mərkəzi nöqtələrimiz var. Onda gətirib çevrəmizin tənliyini də yaza bilərik. Yəni, x çıxılsın, bu olur A, B. X çıxılsın 0-ın kvadratı, üzərinə gəlinsin. Y çıxılsın 4-ün kvadratı, bərabər olmalıdır radiusun kvadratına. X-dan 0 çıxanda eləyər x kvadratı, üzərinə gəlinsin. Y çıxılsın 4-ün kvadratı, bərabərdir R-in kvadratı. Daha sonra deyir, yerləşən çevrə A8-10 nöqtəsindən keçir. Yəni bu nöqtə bu çevrəyə aiddir. Onda 8 ilə 10 nöqtəsini gətirib burada yerinə yazıb, x-in yerinə 8, y-in yerinə 10 yazsaq, radiusumuzu tapa bilərik. Yazaq, x-in yerinə yazırıq 8, kvadratı üzərinə gəlinsin, y-in yerinə neçə yazırıq? 10, çıxılsın 4. Kvadratı bərabərdir radiusun kvadratına. 8-in kvadratı 64 üzərinə gəlinsin. 10-dan 4-ü çıxdıq elədi 6. 6-nın da kvadratı 36. Bərabərdir radiusun kvadratına. 64-ün üstünə 36 gələndə elədi 100. Bərabərdir radiusun kvadratına. Hər tərəfdən kök alaq. 100-dən çıxır 10. Bərabərdir kvadratla kök gedir qaldı R-ə. Deməli, radiusumuz nəyə bərabər oldu? 10-a. Əslində, R kvadratı bərabərdir 100. Hər tərəfdən kök alanda R bərabər olur plus minus 10-a. Yəni, bir dəfə R müsbət 10 olur, bir dəfə R mənfi 10 olur. Yəni, çünki 10-un kvadratı da 100-dür, mənfi 10-un da kvadratı 100-dür. Amma biz mənfini götürmürük, müsbəti götürürük. Çünki radius nədir? Radius məsafədir. Yəni, məsafəmiz mənfi ola bilməz. Ona görə müsbəti götürürük. Deməli, çevrəmizin radiusunu neçə aldıq? 10. Onda radiusu gətirək, çevrəmizin tənliyində yerinə yazıb, yəni çevrəmizin tənliyini yazaq. Onda x çıxılsın 0-ın kvadratı, üzərinə gəlinsin, y çıxılsın 4-ün kvadratı, bərabərdir radiusun kvadratı, yəni 10-un kvadratına. Radiusu neçə almışdıq? 10. Aparıb burada yerinə yazdıq. X-dan 0-ı çıxanda x kvadratı üzərinə gəlinsin. Y çıxılsın 4-ün kvadratı bərabərdir 10-ün kvadratı 100. Deməli, çevrəmizin tənliyi oldu bu şəkildə. Bizdən nə istəyir? Uyğun dairədə 45 dərəcəli mərkəzi bucağa uyğun sektorun sahəsi. Deməli, biz sektorun sahəsini tapmalıyıq. Əvvəlcə dairəmizi çəkək. Dairəmizin mərkəzi bura. Radiusunu neçə tapdıq? 10. Radius da olsun 10. Mərkəzi bucağını neçə verib? 45. Buradan da radiusu çəkək. 10. Mərkəzi bucaq da 45 dərəcədir. İndi sektorun sahəsini istəyir. Sektorun sahəsini necə tapırdıq? S sektor bərabər idi. M bölünsün 360 vurulsun pi R-in kvadratı. Deməli, M burada nə idi? Mərkəzi bucaq. Bizə də mərkəzi bucağı neçə dərəcə verib? 45 dərəcə. Deməli, radiusumuzda bayaq tapmışdıq 10. Onda gətirək. Mərkəzi bucaqla radiusu düsturda yerinə yazıb sektorun sahəsini hesablayaq. Onda sektorun sahəsi bərabər olar. M, yəni mərkəzi bucaq 45, bölünsün 360, vurulsun pi, vurulsun R, yəni 10-un kvadratı. R kvadratı. Bərabər olar 45, bölünsün 360, vurulsun pi, vurulsun 10-un kvadratı elədi 100.
Bunları ixtisar aparsaq, 9-a gedir, burada qalır 5, 9-a gedir, qalır 40. Bunları yenə 5-ə ixtisar apara bilərik. Burada qalar 8, burada qalar 1. 100-lə 8-i də 4-ə ixtisar aparsa, burada qalır 2, burada qalır 25. Deməli, bərabər oldu 25 pi bölünsün 2-yə. Yəni, surətdə qaldı 25 pi, bir də 1, aşağıda qaldı 2. Bunu da yaza bilərik. 25-i 2-yə böləndə eləyər 12,5 pi. Çalışma 8-ə baxaq. O nöqtəsi çevrənin mərkəzidir. AB və AC qövslərinin uzunluqları 6 pi santimetrdir. Tələb olunanları tapın. Deməli, AOB bucağını, BC qövsünü və AOC sektorunun sahəsini tapmalıyıq. Deməli, ABC. ABC. AOC bucağını verib 108 dərəcə. O-dur. AB və AC qövslərinin uzunluğunu da verib 6 pi. Demək, əvvəlcə A variantına baxaq. A, O, B bucağını tapmalıyıq. Deməli, deyir ki, O nöqtəsi çevrənin mərkəzidir. O nöqtəsi çevrənin mərkəzidirsə, onda A, O, C bucağı bu çevrənin mərkəzi bucağı olar. Mərkəzi bucaq nə idi? Təpə nöqtəsi çevrənin mərkəzində olan bucağı idi. Görür ki, O nöqtəsi çevrənin mərkəzidir. AOC bucağında təpə nöqtəsi, yəni hardadır? Çevrənin mərkəzində. Onda AOC bucağı mərkəzi bucaq olar. Mərkəzi bucaq nə idi? Söykəndiyi qövsün dərəcə ölçüsünə bərabər idi. Demək, mərkəzi bucaq, yəni AOC bucağı hansı qövsə söykənib? AC qövsünə söykənib. İndi bizdən AOB bucağını istəyir. AOB bucağı buradır. Biz bu bucağı tapmalıyıq. Həmçinin AOB bucağı da mərkəzi bucaq olar. Mərkəzi bucağımız hansı qövsə söykənib? AB qövsünə söykənib. AB qövsünün uzunluğu neçədir? 6 pi-dir. İndi AC qövsünün uzunluğu 6 pi-dir. Ona uyğun mərkəzi bucağı neçə dərəcədir? 108 dərəcə. Onda AOB bucağı da, yəni AB qövsünə söykənib, onun uzunluğu da 6 pi-dir. Onda buna uyğun mərkəzi bucağımıza neçə dərəcə olar? 108 dərəcə olar. Onda AOB bucağımız neçə dərəcə oldu? 108 dərəcə oldu. Yəni, bərabər qövslərə söykənən bucaqlar da nədir? Bərabərdir. Yəni, 6 pi-yə söykənən bucaq 108 dərəcədirsə, onda buradakı 6 pi-yə söykənən bucağımızda nə olacaq? 108 dərəcə bərabər olacaq. İndi baxaq B-sinə. B-sində nə istəyir? B-sində B-sə qövsünü istəyir. B-sə qövsünü istəyir. Deməli, biz bu qövsün, bu qövsü tapmalıyıq. Deməli, bu qövsü necə tapa bilərik? Bizdə AB var, AC də var. Amma BC-ni yoxdur. BC-ni necə tapa bilərik? Çevrə bilirik ki, nədir? 360 dərəcədir. Yəni, 360-dan çıxsaq bu AB ilə AC qövslərini, onda bizə verər BC qövsünü. Yəni, 360-dan çıxsaq AB qövsünün dərəcə ölçüsü ilə, AC qövsünün dərəcə ölçüsünü, yəni 360-dan bunları çıxsaq, bizə verər BC qövsünü. İndi AC qövsünün dərəcə ölçüsünü tapmalıyıq. Uzunluğunu yox ha, dərəcə ölçüsünü. Bizə burada verilən 6 pi nədir? Uzunluğu. Biz amma nəyini tapmalıyıq? Dərəcə ölçüsünü. Deməli, dedik ki, AOC nədir? Mərkəzi bucaqdır. Mərkəzi bucaq söykəndiyi qövsün dərəcə ölçüsünə bərabərdir. Onda AOC bucağı bərabərdir AC qövsünün dərəcə ölçüsünə. AOC 108 dərəcədirsə, onda AC qövsü də olar 108 dərəcə. Burada olar 108 dərəcə. Həmçinin AB qövsü də olar 108 dərəcə. Çünki AOB mərkəzi bucağı neçə dərəcədir? 108 dərəcədir. Mərkəzi bucaq da söykəndiyi qövsün dərəcə ölçüsünə bərabərdir. Onda bucaq AOB də bərabər olur AB qövsün dərəcə ölçüsünə. Onda AB də bərabər olar 108 dərəcəyə. İndi AB-ni tapdıq 108, AC-ni də tapdıq 108. BC-ni rahatlıqla tapa bilərik. Yəni bunları toplayarıq, 360-dan çıxıb buranı taparıq. Çünki çevrə tam neçə dərəcədir? 360 dərəcə. Yəni 360 çıxılsın, 108 üzərinə gəlinsin 108. Bərabər olar
360 çıxılsın. 216, o da bərabər olar 144. Deməli, BC qövsü neçə dərəcə oldu? 144. BC-ni də tapdıq, 144 dərəcə. Daha sonra bizdən nə istəyir? Sektorun sahəsi. İndi sektorun sahəsini hesablamalıyıq. Sektorun sahəsini necə hesablayırdıq? S sektorun sahəsi bərabər idi. M bölünsün 360, vurulsun pi r-in kvadratı. Deməli, hansı sektordur? A, O, S. Qeyd eləyək. A, O, S. A, O, S sektoru. Bu sektorun sahəsini tapmalıyıq. Deməli, mərkəzi bucağımız var, 108, amma radiusumuz yoxdur. Deməli, biz əvvəlcə bu çevrənin radiusunu tapmalıyıq. İndi biz çevrənin radiusunu necə tapa bilərik? Deməli, bizdə nə vermişdir? Qövslərin uzunluğu verir. Yəni, qövsümüzün uzunluğu var. Qövsün uzunluğu düsturundan istifadə edərək radiusumuzu tapa bilərik. Qövsün uzunluğu nəyə bərabər idi? M bölünsün 360, vurulsun 2 pi r. Elə bu AC qövsünə uyğun baxaq. Onda buna uyğun mərkəzi bucaq nədir? 108, bölünsün 360, vurulsun 2, vurulsun pi, vurulsun r. Bərabər olar nəyə? AC qövsünün uzunluğa. AC qövsünün uzunluğu neçədir? 6 pi. Buradan radiusumuzu tapa bilərik. Buradan ixtisar aparaq. 2 ilə 360, 2 ixtisar gedər. Burada qalar 180, burada qalar 1. 108 ilə 180-i 36-ya ixtisar aparsaq, burada qalar 5, burada qalar 3. Deməli, surətdə qaldı 3, vurulsun 1, vurulsun pi r. Oldu 3 pi r, bölünsün 5, bərabərdir 6 pi r. İndi buradan radiusu tapaq. Çarpaz vuraq, 3 pi r bərabərdir 6 pi vurulsun 5-ə. 3 pi r bərabər oldu 6-nı 5-ə vuranda 30 pi. Buradan da radiusumuz bərabər olar. 30 pi bölünsün 3 pi-yə. Pi-lər getdi. 30-u 3-ə böləndə elədi 10. Deməli, radiusumuz nəyə bərabər oldu? 10-a. Deməli, bu çevrənin radiusu bərabər oldu 10-a. İndi radiusumuz var. Mərkəzi bucağımız var. AOS sektorunun sahəsini hesablaya bilərik. Onda sektorun sahəsi, yəni AOS sektorunun sahəsi bərabər olar. M, yəni mərkəzi bucaq, 108, bölünsün 360, vurulsun pi, vurulsun radiusun kvadrat. Radiusumuzu neçə aldıq? 10 kvadratı. Bərabər olar 108, bölünsün 360, vurulsun pi, vurulsun 10-un kvadratı neçə eləyir? 100. İxtisar aparaq, bunlar 10-a geçsə, burada qalar 36, burada qalar 10. 108 ilə 36, 36-ya ixtisar gedir, burada qalır 1, burada qalır 3. Deməli, yuxarıda nə qaldı? 3, pi, 10. Oldu, 3-ü 10-a vurdu, 30, pi. Deməli, AOS sektorunun sahəsi nəyə bərabər oldu? 30 pi-yə. Tapdıq ki, 30 pi. Çalışma 9-a baxaq. Deməli, şəkildə bir-birinə toxunan 3 çevrə təsvir edilmişdir. Aha, çevrələrin radiusları 4 vahiddir. Deməli, çevrənin radiusunu verib 4. Rəngli hissənin sahəsini tapın. Deməli, radiusumuzu verib 4. Rəngli hissənin sahəsini tapmalıyıq. S rəngli hissə bərabərdir suala. Deməli, A, B, S. A, B, S. Şəklimiz verilib. Bir-birinə toxunan 3 çevrə. Deməli, çevrələrin radiusunu verib 4. Rəngli hissənin sahəsini tapmalıyıq. İndi biz bu rəngli hissənin sahəsini necə taparıq? A, B, S üç bucağına diqqətlə baxaq. A, B, S üç bucağından bu ağ, yəni A, B, S üç bucağının sahəsindən bu ağ hissələrin sahələrini çıxsaq, bizə bu arada qalan, yəni bu rəngli hissənin sahəsini verər. Bir də deyək,
Deməli, bu ABS üç bucağının sahəsindən bu ağ hissələrin sahələrini çıxsa, bizə bu rəngli hissənin sahəsini verir. Deməli, göy rəngli hissənin sahəsini tapmaq üçün üç bucağın sahəsindən ağ hissələrin sahələrini çıxmalıyıq. Yəni, bu üç dənə ağ hissənin sahəsini çıxmalıyıq. Şəkildə də görürük ki, A, S, B çevrənin mərkəzi nöqtələridir. Qeyd edək, A, B, S çevrələrin mərkəzi nöqtələridir. İndi bizə radiusları verib 4. Yəni, hər çevrənin radiusu nəyə bərabərdir? 4-ə. Baxırıq bu çevrəyə. Bu çevrənin radiusu nə olar? Buradan, bura kimi olan isə. Yəni, oldu 4. Həmçinin baxırıq bu çevrəyə, A mərkəzi çevrəyə. Bunun radiusu nə olar? Buradan, bura kimi olan isə 4. Həmçinin buradan, bura olan da hissə 4. B mərkəzi çevrənin radiusu da buradan, bura kimi olan isə 4. Onda burada 4. Həmçinin C-də də buradan, bura olan hissə 4 olar. Deməli, çevrələrin radiuslarını təyin elədiyi, görür ki, AC, yəni üç bucağın AC tərəfi nəyə bərabər oldu? 4, üstə gəl 4 bərabər oldu 8-ə. Həmçinin BC tərəfi də bərabər oldu. 4, üstə gəl 4 elədi 8. AB tərəfi də bərabər oldu. 4, üstə gəl 4 elədi 8. Deməli, ABC üç bucağının üç tərəfi də bir-birinə bərabər oldu. Deməli, bu üç bucaq necə üç bucaq olar? Bərabər tərəfli üç bucaq olar. Deməli, bərabər tərəfli üç bucaqdır. Onda biz bu üç bucağın sahəsini asanlıqla hesablaya bilərik. Üç bucağı buradan çəkək. Qıraqdan A, C, B. Üç tərəfi də bir-birinə bərabər oldu. Hər tərəfi də nə qədərdir? 8. Bərabər tərəfli üç bucaqda bucaqlar üçü də bir-birinə bərabərdir və neçə dərəcədir? 60 dərəcə. Üçü də bir-birinə bərabərdir və 60 dərəcədir. Deməli, biz bu üç bucağın sahəsini necə hesablaya bilərik? Üç bucağın sahəsi nəyə bərabər idi? Tərəf, tutaq ki, olsun tərəf, bu tərəfə çəkən hündürlüyün hasinin yarısı ilə. Deməli, bizə əvvəlcə hündürlük lazımdır. Tərəfimiz var, amma hündürlüyümüz yoxdur. Əvvəlcə üç bucağın hündürlüyünü tapmalıyıq. Deməli, onda bu üç bucaqda təpədən, yəni buradan bir dənə hündürlük endirək. Hündürlüyümüzü çəkdik. Bərabər tərəfli üç bucaqda təpədən çəkilən hündürlük həm mediandır, həm də təmbələndir. Bir də deyək, bərabər tərəfli üç bucaqda çəkilən hündürlük həm mediandır, həm də təmbələndir. Deməli, bu təmbələn olduğuna görə, təmbələn nə idi? Çıxdığı bucağı nə inirdi? Yarıya bölürdü. Bura, ümumiyyətdə bu bucaq bizdə 60 dərəcə idi. İndi bu təmbələn olduğuna görə, 30-30 kimi böləcək. Yəni, yarıya bölür. Oldu, 30-30. Həmçinin, bu çəkilən hündürlük də mediandır. Median nə idi? Çəkildiyi tərəfi yarı bölürdü. Yəni, bunu H-nın işarə ilə AH bərabər olurdu HB-yə. İndi burada bir düz bucaqlı üç bucaq aldı. C, H, B. Üç bucaq, C, H, B. Deməli, düz bucaqlı üç bucaqda, dedik C, H nədir? Mediandır. Onda bu tərəflərdə nə oldu? Yarı-yarıya bölündü. Tərəf A, B idi, yarıya bölündü. Oldu 4, 4. Deməli, düz bucaqlı üç bucaqda, bilirik ki, 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. Deməli, 30 dərəcə bucaq qarşısındakı katetimiz 4-dür. O da hipotenuzun yarısına bərabərdir. Yəni, 8-in yarısına bərabər. 60 dərəcəli bucaq qarşısındakı katet, yəni CH kateti, digər katetin, yəni HB katetinin kökdə 3 mislinə bərabərdir. Bir də deyək, 60 dərəcəli bucaq qarşısındakı katet, digər katetin kökdə 3 mislinə bərabərdir. Deməli, 60 dərəcə bucaq qarşısındakı katetimiz CH-dır. Digər katetin, yəni HB, HB-miz neçədir? 4. Onun kökdə 3 mislinə bərabərdir. Onda CH neçə olar? CH bərabər oldu 4 kök altı 3-ə. Deməli, CH tapdıq ki, 4 kök altı 3-ə bərabərdir. Bunu bucaqdan başqa Pifaqorla da yaza bilərdik. Yəni, CH-ın kvadratının üzərinə HB-nin kvadratını gəlsəydik, bizə BC-nin kvadratını verər. Yəni, katetlərin kvadratlarının cəmi hipotenuzun kvadratına bərabərdir.
Onda buradan da tapa bilərdik. SH kvadratı üzərinə gəlinsin. HB-miz neçədir? 4. 4-ün kvadratı bərabərdir BC-nin kvadratına, yəni 8-in kvadratı. SH kvadratı üzərinə gəlinsin. 4-ün kvadratı 16. Bərabərdir 8-in kvadratı 64. Buradan SH kvadrat bərabər olardı. 64 çıxılsın 16 eləyərdi 48. Hər tərəfdən kök alsaq SH bərabər olardı. Kök altda 48. Kök altda 48-də yazardıq 16 vurulsun 3. Buradan da nə çıxardı? 16-dan çıxır 4. 3-dən heç nə çıxmır, qalır kökün altında. Deməli SH nəyə bərabər oldu? 4 kök altı 3-ə. Yəni buradan SH-ı bu kimi də tapa bilərdi. Pifaqorla da tapa bilərdi. Deməli 3 bucağın SH nə idi? Hündürlüyüydü. Deməli 3 bucağın hündürlüyünü neçə aldı? 4 kök altı 3. İndi biz bu 3 bucağın sahəsini hesablaya bilərik. Sahə nə idi? Tərəf bu tərəfə çəkilən hündürlüyün hasilinin yarısı. SABC bərabərdir. Tərəfimiz neçədir? AB. Bu tərəfə çəkilən hündürlük nədir? SH. Yəni onun yarısı. Tərəf bu tərəfə çəkilən hündürlüyün hasilinin yarısı. Yerinə yazaq. SABC bərabərdir. AB neçədir? 8. Vurulsun. SH-ı neçə aldıq? Yəni hündürlüyümüz neçə aldıq? 4 kök altdan 3 bölünsün 2. Buradan 2 ilə 8 ixtisar gedər. Qalar 1, burada qalar 4. 4-ü də vurduq. 4-ü 16. Burada da kök altı 3 var. Oldu 16 kök altı 3. Deməli 3 bucağımızın sahəsini aldı 16 kök altı 3. 3 bucağımızın sahəsi oldu 16 kök altı 3. S bərabər oldu 16 kök altı 3. Deməli indi bizdə qaldı bu ağ hissələrin sahələrini tapmaq. Deməli diqqətlə baxaq. Bu hissə, yəni bu ağ hissə bizdə nədir? Sektordur. Sektor olduğunu hardan bildik? Sektor nə idi? Mərkəzi bucağın dairədən ayırdığı hissə. Bu mərkəzi bucaqdır, yəni bu dairədən ayırdığı hissədir bu da. Deməli bu nədir? Sektordur. Radiusları 4-4-dür. Həmçinin baxırıq. A mərkəzi çevrədə də bura sektordur. Həmçinin B mərkəzi çevrədə də bura sektordur. İkisinin, yəni üçünün də radiusu nəyə bərabərdir? 4-ə. Deməli, bu sektorlar üçü də bir-birinə bərabərdir. Birinin sahəsini tapsaq kifayətdir. Birinin sahəsini tapıb 3-ə vurarıq. Yəni 3 sektorun sahəsini tapmış olarıq. İndi yazaq. Sektorun sahəsini necə tapırdıq? Düsturumuz necə idi? S sektor bərabər idi. M bölünsün 360 vurulsun pi r-in kvadratı. M bizdə nə idi? Mərkəzi bucaq. Radiusumuzdakı is radius. Deməli mərkəzi bucağımız neçədir? Bu 3 bucaq dedik bərabər tərəfli 3 bucaqdır. Bərabər tərəfli olduğuna görə 3 bucaqlar da bir-birinə bərabərdir. Yəni 60 dərəcədir. Deməli mərkəzi bucağımız neçə dərəcədir? 60 dərəcə. Onda sektorun sahəsini hesablayaq. Sektor bərabərdir. M, yəni mərkəzi bucaq oldu 60. Bölünsün 360. Vurulsun pi, vurulsun. Radiusumuz neçədir? 4, yəni 4-ün kvadratı. Bərabər olan 60 bölünsün 360. Vurulsun pi, vurulsun. 4-ün kvadratı neçə eləyir? 16. İxtisar aparsaq bunları 60-a. Burada qalar 1, burada qalar 6. 16 ilə 6-nı 2-yə ixtisar aparsaq, qalar 8, burada qalar 3. Deməli, yuxarıda qaldı 1, pi, 8. Elədi 8 pi, məxrəcdə də qaldı 3. Deməli, bir dənə sektorun sahəsi neçə tapdıq? 3-də 8 pi. İndi bizdə neçə sektor var? 3 sektor var. 3 sektorda 3-ü də bir-birinə nədir? Bərabər. Onda, yəni bu sektorun sahəsi də oldu 8 pi bölü 3. Onda bu sektorun sahəsi də olar 8 pi bölü 3. Həmçinin bu sektorun da sahəsi olar 8 pi bölü 3. Deməli 3 sektorumuz var. Onda 3 vurulsun 8 pi bölünsün 3-ə. 3-lər getdi, bərabər oldu 8 pi-yə. Deməli ümumilikdə bu ağ rəngli, yəni bu 3 sektorun sahəsi neçə aldıq? 8 pi. Deməli ağ rəngli hissənin də sahəsini tapdıq 8 pi. Onda göy rəngli hissənin sahəsini tapaq. Göy rəngli hissənin
sahəsi bərabər olar. 3 bucağın sahəsi, yəni 16 kök altı 3-dən, çıxarıq bu 3 dənə sektorun sahəsini. Onu da tapmışdıq 8 pi. Demək, görənci hissəmizin sahəsi bərabər oldu. 16 kök altı 3 çıxılsın 8 pi. Çalışma ona baxaq. Çalışma 10. Rənglənmiş hissənin sahəsini tapın. Deməli, əvvəlcə A variantına baxaq. Deməli, bu göy rəngli hissənin sahəsini tapmalıyıq. Göy buranı verib 60 dərəcə. 60 dərəcə. Radiusu, yəni buradan bura olan hissəni verib 2. Bura mərkəzdir. Bura 2 və buranı da verib 180 dərəcə. 180 dərəcə. Deməli, mavi rəngli hissənin sahəsini tapmalıyıq. Mavi rəngli hissənin sahəsini. Deməli, mavi rəngli hissənin sahəsini necə tapa bilərik? Görürük ki, bura 180 dərəcədir. Yəni, onda yəni çevrənin bu biri tərəfi nədir? Yarım dairədir. Daha doğrusu dairənin. Çünki dairənin sahəsi var, çevrənin sahəsi yoxdur. Yəni, bu hissəyə baxırıq. Onda bura nə olar? Yarım dairə. Yəni, bura baxırıq. Bura nə olar? Yarım dairə. İndi bu mavi rəngli hissənin sahəsini tapmaq üçün bu yarım dairənin sahəsindən bu üç bucağın sahəsini çıxsaq, yəni mavi rəngli hissənin sahəsini tapa bilərik. Deməli, mavi rəngli hissənin sahəsini necə taparıq? Yarım dairənin, yarım dairənin sahəsindən üç bucağın sahəsini çıxsaq, bizə bu rəngli hissənin sahəsini verir. Əvvəlcə, dairənin sahə düsturunu yazaq. Pi r kvadrat. Dairənin sahəsi nəyə bərabər idi? Pi r kvadratına. İndi, yarım dairənin sahəsini tapmaq üçün ümumi dairənin sahəsini 2-yə bölsək, yarım dairənin sahəsini taparıq. Dairənin sahəsini yarı bölsək, bizə bu yarım dairənin sahəsini verər. Onda yarım dairənin sahəsini hesablayaq. S yarım dairənin sahəsi bərabər olar. Pi vurulsun. Radiusumuz neçədir? 2 kvadratı bölünsün 2-yə. Bərabərdir. 2-nin kvadratı elədi 4. Pi bölünsün 2. 4 pini də 2-yə böldü. Elədi 2 pi. Deməli, yarım dairənin sahəsi nəyə bərabər oldu? 2 pi-yə. Yazaq 2 pi. İndi... 3 bucağın sahəsini hesablamalıyıq. Yəni, bu 3 bucağın sahəsini tapmalıyıq. İşarə eləyək. A, B olsun burada O. S, 3 bucaq A, B onun sahəsini hesablamalıyıq. Deməli, buradan bura nə idi? Radiusuydu. Onda O, A da, yəni mərkəzdir bu. O, A da, O, B də nə olar? Radius olar. Yazaq. O, A da, O, B də nə oldu? Radius. Bu 3 bucağı qıraqdan çəkək burada. Deməli, O, A, B. Bunlar oldu radius. Onda bir-birinə nədir? Bərabərdir. Bu bucağı da verib bizə 60 dərəcə. Deməli, bu 3 bucaq necə 3 bucaqdır? A, O tərəfi ilə, O, B tərəf bir-birinə bərabərdir. Yəni, bərabər yanlı 3 bucaqdır. Bərabər yanlı 3 bucaqda... Bilirik ki, oturacağa bitişik bucaqlar bir-birinə bərabərdir. Onda buradan A bucağının üzərinə, B bucağını, üzərinə də O bucağını gəlsə 180 dərəcəyə bərabər olmalıdır. Yazaq, bucaq A, demək bucaq A ilə bucaq B nədir? Bir-birinə bərabərdir. X ilə işarə eləyək. Yəni, X üzərinə gəlinsin X, üzərinə gəlinsin 60, bərabər olmalıdır 180 dərəcəyə. 2x üzərinə gəlinsin 60, bərabər olar 180-ə. 2x bərabər oldu 120-yə. X-ı da tapdıq, 120-ni 2-yə böləndə 60. Deməli, bu bucaqlarda nə oldu? 60 dərəcə. Deməli, bərabər yanlı 3 bucaqda bir bucaq 60 dərəcədirsə, onda digər bucaqlarda 60 dərəcə olur. Və onda bu 3 bucaq bərabər tərəfli 3 bucaq olur.
Çünki bərabər tərəfli üç bucağın, üç bucağı da bir-birinə bərabərdir və 60 dərəcədir. Onda bu A, O, B üç bucağı necə üç bucaq oldu? Bərabər tərəfli üç bucaq oldu. Yəni A, O bərabər oldu O, B-yə, o da bərabər oldu A, B-yə. A, O ilə O, B radiusu idi, 2-yə bərabər idi. A, B tərəfi də bu tərəflərə bərabər olduğuna görə A, B tərəfimiz də olar 2. İndi bu üç bucağın sahəsini hesablamalıyıq. Üç bucağın sahəsi nə idi? Tərəf, bu tərəfə çəkilən hündürlüyünün hasilinin yarısı. Bu üç bucağı qıraqdan çəkək. Bura A-dır, bura O-dur, bura da B-dir. Hər bucağı neçə dərəcədir? 60 dərəcədir. 60. Hər tərəfdə neçədir? 2. İndi bu üç bucağın sahəsini tapmalıyıq. A təpəsindən hündürlük endirək. H hündürlüyü. A, H hündürlüyü. Deməli, bərabər tərəfli üç bucaqda çəkilən hündürlük həm mediandır, həm də təm böləndir. Median olduğuna görə, yəni median nə idi? Çəkildiyi tərəfi yarı bölürdü. Yəni onda BH ilə HO bir-birinə bərabər olar. BO neçədir? 2. Onda hər tərəfimiz neçə olar? Yəni BH ilə HO tərəfi neçə olar? 1. Yəni median çəkildiyi tərəfi yarı bölür. BO 2 idi, onda 1-1 kimi bölər. Dedik həm də hündürlük nədir? Təm böləndi. Təm bölən nə idi? Çıxdığı bucağı nə inirdi? Yarıya bölürdü. A bucağı ümumilikdə 60 idi. İndi neçə dərəcə olar? 30-30. Yəni bu bucaq 30 kimi bölündü. Deməli burada A, H, O üç bucağı düz bucaqlı üç bucaqdır. Bu düz bucaqlı üç bucaqdan AH hündürlüyünü tapa bilərik. 30 dərəcə bucaq qarşısındakı kateter hipotenuzun yarısıdır. 30 dərəcə bucaq qarşısındakı katetimiz 1-dir, hipotenuzumuz da 2-dir. Görürük ki onun yarısıdır. 60 dərəcə bucaq qarşısındakı kateter digər katetin köşdü 3 mislinə bərabər. 60 dərəcə bucaq qarşısındakı katetimiz hansıdır? AH bərabərdir digər katetin, yəni HO katetinin kök altı 3 mislinə. AH onda bərabər olar. HO-nu neçə tapdıq? 1. Yəni median olduğuna görə yarı bölmüşdü. 1 vurulsun kök altı 3. AH da bərabər oldu kök altı 3-ə. Deməli AH nədir bizdə? Hündürlük. Hündürlüyümüzü tapdıq kök altı 3. Deməli tərəfimiz var. Tərəfə çəkilən hündürlük də var. Onda S, ABO üç bucağın sahəsini hesablaya bilərik. S, ABO bərabər olar. Tərəf, yəni BO tərəfi, bu tərəfə çəkilən hündürlük AH tərəfi, yəni AH, bunların hasilinin yarısı. Onda S, A, B, O bərabər olar. BO tərəfimiz neçədir? 2. Vurulsun AH neçədir? Kök altı 3. Bölünsün 2. 2-lər gedər, qalar kök altı 3. Deməli, ABO 3 bucağın sahəsində aldıq kök altı 3. Bərabər oldu kök altı 3-ə. Onda bu rəngli hissəmizin sahəsini necə taparıq? Yarım dairənin sahəsinə üç bucağın sahəsini çıxmaqla. Yarım dairənin sahəsini aldıq 2 pi, üç bucağın da sahəsini aldıq kök altı 3. Onda S mavi rəngli hissənin sahəsi bərabər oldu 2 pi çıxılsın kök altı 3-ə. Sahəsi bərabər oldu 2 pi çıxılsın kök altı 3-ə. B-sinə baxaq. Deməli, şəklimiz verilib. Tərəfi 4,6 metr. Buranı da verib 4,6 metr. Burada da tərəflərin bərabərliyini göstərib. 90 dərəcə. Aha, indi bu rəngli hissənin sahəsini tapmalıyıq. Bu rəngli hissənin sahəsini necə taparıq? Biz rəngli hissənin sahəsini bu figurun, yəni bu dörd bucaqlının sahəsindən bu ağ hissələrin sahələrinə çıxsaq, rəngli hissənin sahəsini tapmış olarıq. Figurumuzu adlandıraq. A, B, C, D. A, B tərəfi D, C tərəfinə bərabərdir. Yəni bunlar bərabərdir. Bura 4,6 olsa, onda C, D tərəfi də 4,6 olar. B, C tərəfi də A, D tərəfinə bərabərdir. Bura 4,6-dırsa, burada 4,6 olar. Deməli, bu fiqurun 4 tərəfdə bir-birinə bərabər oldu. Onda A, B, C, D nə imiş? Kvadrat.
Çünki kvadratın dört tərəfi bir-birinə bərabərdir. Buranı da işarə eləyək kaynan. Deməli, bu tərəfin, yəni buranın bu hissəyə bərabər olduğunu verir. Onda, deməli, bu K nöqtəsi SD-nin orta nöqtəsidir. Yəni, SK, KD-yə bərabərdir. Onda K, SD-nin orta nöqtəsidir. SD 4 tam onda 6'dır. Onda SK ve KD neye beraber olan? 4 tam onda 6'nın yarısına. O da yer 2 tam onda 3. Demek ki SK da oldu 2 tam onda 3. KD de oldu 2 tam onda 3. Hepsinin burada da beraberliği verip. Onda burada olan 2 tam onda 3. Burada olan 2 tam onda 3. Şeklimize dikkat edin. Bu hisseye bakırız. Buranı biz daireye tamamlasak. Daireye tamamlasak. Onda bu, yani sarı ile işaret elədiyim, bu ne olar bizde? Sektör. Yani bunu daireye tamamlasak, bu ne olar? Sektör. Bura, onda ne olar? Dairenin radiusu. SK olur, dairenin radiusu. Neye beraberdir? 2 tam onda 3'e. Demek radiusumuzu da tapdıq. 2 tam onda 3. Həm SK tərəfdir, yani kvadratın orta nöqtəsidir. Yani həm də ki, dairənin nəyidir? Radiusu. Onda buradan burada olan hissəmiz nə olar? Radius. Həmçinin, indi digər tərəfə baxaq. Buranı da dairəyə tamamlasaq. Burada da bu hissə nə olar? Sektor. Burada olar sektor. Deməli, onda bu da nədir? Radiusdur. Burada olar 2 tam onda 3. Həmçinin buranı da dairəyə tamamlasaq. Bura olar bizim sektorumuz. Həmçinin buranı da dairəyə tamamlasaq. Bura olar sektor. Deməli, bu ağ hissələr bizdə nəymiş? Dairənin sektoru. Dairənin sektoruymuş. Və bunların radiusları nədir? 2 tam onda 100, 2 tam onda 100. Deməli, bu sektor, yəni bu 4 sektor bir-birinə bərabərdir. Onda rəngli hissənin sahəsini necə taparıq? Bu kvadratın sahəsindən, ABCD kvadratının sahəsindən, bu 4 dənə sektorun, 4 dənə sektorun sahəsini çıxsaq, rəngli hissənin sahəsini verər. Çünki bu sektorlar dördü də bir-birinə bərabərdir. Birinin sahəsini tapsaq, elə kifayətdir. Çünki birinin sahəsi elə digərinin sahələrinə bərabərdir. Onda hesablayaq. Əvvəlcə kvadratın sahəsini tapaq. Kvadratın sahəsi nəyə bərabərdir? A kvadratına. Yəni, tərəfi A olan kvadratın sahəsi nəyə bərabərdir? A kvadratına. Bizdə tərəfimiz bərabərdir 4 tam onda 6'ya. Onda kvadratın sahəsi olar 4 tam onda 6'nın kvadratı. O da bərabər eləyər 21 tam %16. Deməli, kvadratımızın sahəsini tapdı. 21 tam %16. İndi sektorun sahəsini hesablamalıyıq. Sektorun sahəsini necə hesablayırdı? M bölünsün 360 vurulsun pi r-in kvadratı ilə. Onda sektorumuzun sahəsi bərabər olar M mərkəzi bucaq. Yəni bu sektora uyğun mərkəzi bucağımız nədir? 90 dərəcədir. Mərkəzi bucaq 90'dır. Onda M-imiz olar 90 bölünsün 360 vurulsun pi vurulsun radiusun kvadrat. Radiusumuzu neçə tapdıq? 2 tam onda 3. Yəni 2 tam onda 3'ün kvadratı. Buradan ixtisar aparaq 90'a. Burada qalar 4, burada qalar 1. Bərabər oldu. Yuxarıda qaldı 1 vurulsun pi eləyir pi. Vurulsun 2 tam onda 3'ün kvadratı bölünsün 4. Bu da bərabər olar. 2 tam onda 3'ün kvadratı eləyir 5 tam %29 pi bölünsün 4. Deməli, bir dənə sektorun sahəsini tapdı. 5 tam %29 pi bölünsün 4. Bizdə 4 dənə sektoruydu. Amma bu 4 dənə sektorun sahəsi də bir-birinə bərabərdir. Birini tapıb 4-ə vursaq kifayət. Çıxılsın. 4 vurulsun. Sektorumuzun sahəsi neçə aldı? 5 tam %29 pi bölünsün 4. Bu da bərabər olar. Bərabər olar. 4 ilə 4 ixtisar gedər. Qalar 21 tam %16. Çıxılsın 5 tam %29 pi. Deməli, bu rəngli hissənin sahəsi nəyə bərabər oldu? 21 tam %16.
Çıxılsın 5,29 pi. C-sinə baxaq. Deməli, dairə verilib. Dairənin içinə 6 bucaqlı 1, 2, 3, 4, 5, 6. 6 bucaqlı çəkilib. Bütün tərəfləri bir-birinə nədir? Bərabər. Deməli, dairənin daxilinə düzgün 6 bucaqlı çəkilib. Və radiusunu da verib 6 cm. Radiusunu da verib 6 cm. Deməli, düzgün 6 bucaqlını tərəfi, burada 6-dır, yəni tərəfi A olan 6 dənə düzgün 3 bucağa ayırmaq olur. Bir də deyək, düzgün 6 bucaqlını tərəfi A olan 6 dənə düzgün 3 bucağa ayırmaq olur. Düzgün 3 bucaq nə idi? Yəni 3 tərəfi də bir-birinə bərabər olsun. Yəni bərabər tərəfli 3 bucaq. İndi biz bu 6 bucaqlını 6 dənə 3 bucağa ayıra bilərik. Ayıraq, bu oldu 1 3 bucaq, bu oldu 2-ci 3 bucaq, bu oldu 3-cü, 4-cü, 5-ci və 6-cı 3 bucaq. Deməli, düzgün 6 bucaqlını 6 dənə 3 bucağa ayırmaq olur. 6 dənə düzgün 3 bucağa ayırmaq olur. Deməli, bu radius 6-dır. Bu da radiusdur. Burada olar 6. Dedik ki, 6 bucaqlını 6 dənə düzgün 6 bucaqlıya ayırmaq olur. Yəni, düzgün nə deməkdir? Bərabər tərəfli. Onda bu 3 bucağın bu tərəfdə nə olar? 6. İndi bizim rəngli hissənin sahəsini istəyir. Bu rəngli hissənin sahəsini dairənin sahəsindən bu, yəni 6 bucaqlı fiqurun, yəni 6 bucaqlının sahəsini çıxaraq tapa bilərik. Əvvəlcə dairənin sahəsini hesablayaq. Dairənin sahəsi necə hesablanırdı? Pi r-in kvadratı. Radiusumuz necədir? 6. Onda dairənin sahəsi bərabər olar pi vurulsun r-in kvadratı, yəni 6-nın kvadratı. O da bərabər oldu 36 pi-yə. Dairəmizin sahəsini tapdıq, 36 pi. İndi bu 6 bucaqlının sahəsini hesablamalıyıq. Bu 6 bucaqlının sahəsini hesablamaq üçün, yəni bu 6 dənə 3 bucağa bölünüb, bir 3 bucağın sahəsini tapsaq, onda digər 3 bucağın sahələri də həmin 3 bucağın sahəsinə bərabər olar. Yəni bir 3 bucağın sahəsini tapsaq, 6-ya vursaq, yəni 6 dənə 3 bucağın sahəsinə vursaq, bizə bu 6 bucaqlının sahəsini verər. Bir də deyək, bu 6 bucaqlının sahəsini tapmaq üçün bir dənə 3 bucağın sahəsini taparıq, 6-ya vurarıq, bizə o 6 bucaqlının sahəsini verir. Çünki 6 bucaqlı 6 dənə düzgün fiqura bölünüb, yəni düzgün 3 bucaqlıya bölünüb. İndi bir dənə 3 bucağın sahəsini tapaq. Olsun A, O, B. A, O, B 3 bucağının sahəsini tapaq. Buradan 3 bucağımızı çəkək. A, O, burası da B. A, O, B 3 bucaq. 3 tərəfdə bir-birinə bərabərdir. 6, 6, 6. İndi bunun sahəsini tapmalıyıq. 3 bucağın sahəsini necə tapırdıq? Tərəf, bu tərəfə çəkilən hündürlüyün hasinin yarısıyla. İndi əvvəlcə bu 3 bucağın hündürlüyünü tapmalıyıq. Deməli, bu 3 bucaq bərabər tərəfli 3 bucaqdırsa, bütün bucaqları neçədir? 60 dərəcə bərabər tərəfli 3 bucağın 3 bucağı da bir-birinə bərabərdir. Yəni 60 dərəcə olur. İndi bir dənə hündürlüyü çəkək. A təpəsindən hündürlüyü çəkək. Bərabər tərəfli 3 bucaqda çəkilən hündürlük həm mediandır, həm də tənböləndir. Median olduğuna görə çəkildiyi tərəfi yarıya bölünür. O bir tərəfi 6 idisa, olacaq 3, 3. Olacaq 3, 3. Bu da AH-dır. Deməli, həm də tənbölən idisə, yəni çıxdığı bucaq neynirdi? Yarıya bölürdü. Ümumilikdə bu bucaq 60 dərəcə idi. İndi tənbölən olduğuna görə bu bucaq yarıya bölünür. Yəni 30, 30. Burada AH-B 3 bucağı necə 3 bucaqdır? Düz bucaqlı 3 bucaq. Düz bucaqlı 3 bucağa görə
AH-ı təyin edə bilərik. Deməli, 30 dərəcə bucaq qarşısındakı katetimiz hipotenuzun yarısına bərabərdir. 30 dərəcə bucaq qarşısındakı katetimiz HB-dir. Yəni o nədir? 3-dür. Hipotenuzumuz neçədir? 6. Görürük ki, onun yarısına bərabər. 60 dərəcə bucaq qarşısındakı katet digər katetin köşdə 3 mislinə bərabərdir. 60 dərəcə bucaq qarşısındakı katetimiz nədir? AH. Digər katetin, yəni HB katetinin köşdə 3 mislinə bərabərdir. Onda AH bərabər olar. HB katetimiz neçə oldu? 3. Median olduğuna görə tərəfi yarı bölmüşdür. 3 vurulsun kök altı 3. Oldu 3 kök altı 3. AH-ı tapdıq 3 kök altı 3. Və yaxud da ki, Pifaqor teoremindən də tapa bilərdik. AH-ın kvadratı, üzərinə gəlinsin HB-nin kvadratı bərabər olmalıdır AB-nin kvadratına. Deməli, AH-ın kvadratı üzərinə gəlinsin. HB neçə idi? 3 kvadratı bərabərdir AB-nin kvadratına, yəni 6-nın kvadratına. Buradan da AH-ı təyin edə bilərdik. Onda AH-ın kvadrat üzərinə gəlsin. 3-ün kvadratı eləyər 9. Bərabərdir 6-nın kvadratı ilə də 36. Buradan AH kvadratı bərabər olar. 36-dan 9 çıxarıq eləyər 27. Hər tərəfdən kök alsa, buradan yazaq. AH kvadrat bərabərdir 27. Hər tərəfdən kök alsa, kvadratla kökümüz gedər. AH bərabər olar. Kök altı 27-ni də yazarıq 9 vurulsun 3 kimi. AH da bərabər olar. Kök altı 9-dan çıxır 3. 3-dən heç nə çıxmır, qalır kökün altı. Oldu AH 3 kök altı 3. Yəni AH-ı bu cürdə təyin edə bilərdik. Deməli, hündürlüyümüzü tapdıq. Tərəfimiz də var idi. İndi 3 bucağın sahəsini hesablaya bilərik. Onda S, A, O, B 3 bucağının sahəsi bərabər olar. Tərəf, yəni OB tərəfi. Bu tərəfə çəkilən hündürlük AH hasilinin yarısı. Onda S, A, O, B bərabər olar. OB tərəfimiz 6. AH hündürlüyünü tapdıq 3 kök altı 3 bölünsün 2. 6 ilə 2 ixtisar gedər. Burada qalar 1, burada 3. 3-ü də vuraq 3 kök altı 3-ə. Elədir 9 kök altı 3. Deməli, bir dənə 3 bucağın, yəni bir dənə bu 3 bucağın sahəsi neçə aldı? 9 kök altı 3. Deməli, 6 bucaqlı 6 dənə bərabər 3 bucağa bölünürdü. Deməli, bunun sahəsi 9 kök altı 3 isə, həmçinin digər 3 bucağın da sahələri 9 kök altı 3 olar. 9 kök altı 3. Buradan 6 bucaqlının sahəsini tapa bilərik. Yəni, bu fiqurlar, yəni 3 bucaqların sahələrini toplasa, bizə bu 6 bucaqlının sahəsini verər. Və yaxud da ki, necə tap? Yəni, və yaxud da ki, bir üç bucağın sahəsini 9 kök altı 3-ü vurarıq 6-ya, yəni 6 dənə üç bucaq olduğuna görə bərabər olar 54 kök altı 3. Deməli, 6 bucaqlının sahəsi nəyə bərabər oldu? 54 kök altı 3. Onda rəngli hissəmizin sahəsini tapa bilərik. Dairənin sahəsindən 6 bucaqlının sahəsini çıxmalıydıq. Dairəmizin sahəsini tapmışdıq 36 pi, çıxılsın 54 kök altı 3. Bu da 6 bucaqlının sahəsi. Deməli, rəngli hissəmizin sahəsi bərabər oldu. 36 pi çıxılsın 54 kök altı 3-ə. Çalışma 11-ə baxaq. Şəkildə pəncərənin sxemi verilmişdir. Pəncərə radiusu 80 sm olan yarım dairə şəklindədir. ST məsafəsi 40 sm, AB qövsü isə 45 dərəcədir. Pəncərənin ABCD hissəsindəki şüşənin sahəsini tapın. Deməli, A, B, D, C. Bura P, S, T, burada R. Deməli, pəncərə radiusu 80 sm olan yarım dairə şəklindədir. Deməli, R-dən P-yə kimi verib 0,8 metr. Yəni, 80 santimetr ilə nə deməkdir? Bölürük 100-ə 80-i. Eləyir 0,8, yəni santimetrdə metrə çevirəndə 100-ə bölürük. 80 santimetr 0,8 metr deməkdir. Deməli, R-dən P-yə kimi olan məsafəni, yəni radiusunu
radiusu verib 0,8 metr. Daha sonra ST-ni də verib 0,4. Yəni ST 40 cm idi. Yenə metrə çevrilib. Yəni buradan da bura verilib 0,4 metr. Deməli, biz bu rəngli hissənin sahəsini tapmalıyıq. Bu rəngli hissənin sahəsini necə tapa bilərik? Şəklə diqqət eləyək. Bura baxırıq. Deməli, bu nədir? Sektordur. Yəni A, P, B sektordur. Həmçinin burada bu hissəyə baxırıq. Bu da nədir? Bu da sektordur. Deməli, rəngli hissənin sahəsini necə taparıq? Böyük sektordan, yəni S, A, P, B sektorunun sahəsindən bu kiçik sektoru, yəni S, D, P, S sektorunun sahəsini çıxsaq, bu rəngli hissənin sahəsini tapa bilərik. Deməli, bu rəngli hissənin sahəsini tapmaq üçün bu sektordan, yəni A, P, B sektorundan bu sektoru D, P, S sektorunun sahəsini çıxsaq, bizə bu rəngli hissənin sahəsini verər. Deməli, P nədir? Mərkəzimizdir. Bu yarım dairədir. Bu da P nədir? Mərkəzidir. Əgər P radiusu 0,8 metrdirsə, onda PT də radiusdur. PT-miz də olar 0,8 metr. Onda PS-imiz nəyə bərabər olar? ST 0,4-dürsə, PS-i tapmaq üçün 0,8-dən bu 0,4-ü çıxarıq, taparıq ki 0,4. Yəni PS-i tapmaq üçün PT-dən ST-ni çıxdı. PS bərabər oldu. PT radiusdur, yəni 0,8. Çıxılsın ST-ni neçə vermişdi? 0,4. Bərabər oldu 0,4-ə. Əvvəlcə böyük sektorun sahəsini hesablayaq. S, A, P, B sektorunun sahəsi. Sektorun sahəsi necə idi? Buradan yazaq. M bölünsün 360, vurulsun pi R-in kvadratı. Deməli, biz də mərkəzi bucağımızı neçə verib? 45 dərəcə. Daha doğrusu, AB qövsünü verib. AB qövsünü verib. Deməli, bu mərkəzi bucaq söykəndiyi qövsün dərəcə ölçüsünə bərabərdir. Yəni, AB qövsü 45-dirsə, onda mərkəzi bucağımız da olar 45. Mərkəzi bucağı təyin elədi. Bu mərkəzi bucaq həm A, P, B sektoru üçün, həm də D, P, S sektoru üçün eynidir. İndi A, P, B sektorunun sahəsini tapaq. M, yəni mərkəzi bucaq, bölünsün 360, vurulsun pi, vurulsun R-in kvadrat, yəni radius. İndi A, P, B, yəni sektorunda burada radiusumuz nədir? P, B. Bu radiusumuz da nəyə bərabər olar? P, R-ə. Yəni P, R dairənin radiusudur, həmçinin bu da radiusdur. Əgər P 0,8-dirsə, onda P, B də 0,8-dir. Yəni 0,8-in kvadratı. Bərabər olar 45. Bölünsün 360, vurulsun pi, 0,8-in kvadratı eləyir 0,64. Buradan 45 ilə 360-ı ixtisar aparsaq, 5-ə aparsaq burada qalar, daha doğrusu 9-a aparsaq burada qalar 5, burada qalar 40. Bunları da yenidən 5-ə ixtisar aparsaq, eləyər 8, burada 1. 0,64-ü də 8-ə bölsək, eləyər 0,8 bərabər olar 0,8. Deməli, böyük sektorun, yəni A, P, B sektorunun sahəsi neçə tapdı? 0,8. Aha, burada da pi var. 0,8 pi. Pi. İndi bu kiçik sektorun sahəsini hesablayaq. S, P, D, S bərabərdir. Mərkəzi bucağı neçədir? 45 bölünsün 360, vurulsun pi, vurulsun radiusu nə idi? Bunun radiusu nəyə bərabər olar? Bunun radiusu, yəni bu kiçik, buna bərabər olur. Bu 0,4-dürsə, onda PS də 0,4 olar. Yəni 0,4-ün kvadratı. Bərabər olar 45 bölünsün 360, vurulsun pi, vurulsun 0,4-ün kvadratı eləyir 0,16. 45 ilə 360-ı ixtisar aparsaq elə 45-ə gəlir.
Qalır 8, burada 1. 0 tam yüzdən altında 8'e bölsə eləyər 0 tam %2. Burada da nə var? Pi. Oldu 0 tam %2 pi. Deməli, kiçik sektoru DPS sektorunun sahəsini tapdıq. 0 tam %2 pi. İndi rəngli hissənin sahəsini tapa bilərik. Böyük sektorun sahəsindən kiçik sektorun sahəsini çıxıb tapa bilərik. Bərabər olar 0 tam %8 pi. Bunu almışdıq. Bu sektorda almışdıq 0 tam %2 pi. 0 tam %8 pi'den 0 tam %2 pi'ni çıxanda eləyər 0 tam %6 pi. Buranı təmizləyək. Deməli pi nəyə bərabər idi? Təqribən 3 tam %14 götürürdü. Rəngli hissəmizin sahəsini aldı 0 tam %6 pi. Onda pi'nin yerine yazsa 3 tam %14. 0 tam %6 vurulsun 3 tam %14. Bu da beraber olur. 0 tam 10 minde 1884. Bunu da yuvarlaklaştırsa təqribən sahəmiz beraber olar. 0 tam %19. Deməli bu rəngli hissənin, yəni A, D, S, B rəngli hissənin sahəsi nəyə beraber oldu? Təqribən 0 tam %19'a beraber oldu. Çalışma 12'ye bakalım. A, B, S, D kvadratdır. Radiusu kvadratın tərəfinə bərabər olmaqla A ve S mərkəzli çevre qövsləri çəkilmişdir. Ştirixlənmiş sahəni tapın. Deməli, A, B, S, D kvadratdır. Radiusu kvadratın tərəfinə bərabər olmaqla. Deməli, radius kvadratın tərəfinə bərabərdir. Kvadratın dörd tərəfdə birbirinə bərabərdir. Tutaq ki, radiusumuz bərabərdir AB tərəfinə. Daha sonra nə deyir? A və S mərkəzli çevrə qövsləri çəkilmişdir. A və S mərkəzli çevrə qövsləri çəkilmişdir. Ştirixlənmiş hissənin sahəsini tapın. Deməli, A və S çevrənin mərkəzi. Onda buranı çevrəyə tamamlayaq. Yəni, buranı çevrəyə tamamlayaq. Yəni, bu. Bu bizim nəyimiz oldu? Çevrəmiz. Bir radius tərəfə bərabər. Yəni AD həm də nədir? Radiusdur. Bura nədir? Radius. Tərəfini də verib 4. Deməli, kvadratın tərəfi 4-dür. Həm də kvadratın tərəfi radiusuydu. Radiusumuz da oldu 4. A çevrənin mərkəzidir. Onda AB də olar 4. Əvvəlcə kvadratın diaqonalını çəkək. BD diaqonalını çəkək. Deməli, biz bu çevrəyə diqqətlə baxaq. Bu çevrəyə diqqətlə baxsaq, burada BAD sektorundan, BAD sektorundan, yəni bu sektordan, bu düz bucaqlı üç bucağın, yəni BAD üç bucağının sahəsini çıxsa, biz bu hissənin sahəsini tapa bilərik. Bir də deyək, deməli, BAD sektoru, AD sektorundan düz bucaqlının, yəni BAD düz bucaqlı 3 bucağın sahəsini çıxsa, bu hissəni, yəni bu hissənin sahəsini tapa bilərik. İndi dediyimizi yazaq. Yəni bu rəngli hissə, tutaq ki, buranın rəngini dəyişək. Olsun bura. Yaşıl rəngli hissə. Bu yaşıl rəngli hissənin sahəsini necə taparıq? Sektorun sahəsindən, BAD sektorunun sahəsindən, BAD, SBAD sektorunun sahəsindən, BAD düz bucaqlı 3 bucağının sahəsini çıxsaq, BAD 3 bucağının sahəsini çıxsaq, bu yaşıl rəngli hissənin sahəsini tapa bilərik. İndi hesablayaq, əvvəlcə BAD sektorunun sahəsini hesablayaq, SBAD bərabər olan, sektorun sahəsi necə idi? M bölünsün 360 vurulsun pi r'in kvadrat. M nə idi? Mərkəzi bucaq. Mərkəzi bucağımız nədir? 90 dərəcə. 90 bölünsün 360 vurulsun pi vurulsun r'in kvadrat. Radiusumuz necə idi? 4'ün
4'üydü, yəni 4'ün kvadratı. Bərabər olar 90 bölünsün 360 vurulsun pi vurulsun 4'ün kvadratı elədi 16. 90'dan 360 90'a ixtisar gedər. Burada qalar 1, burada qalar 4. 16 ilə də 4 4-ə ixtisar gedər. Qalar 4, qalar 1. P-ni də vurduq 4-ə elədi 4 pi. Deməli sektorun sahəsini tapdıq 4 pi. Yazaq buradan 4 pi. İndi düz bucaqlının sahəsini hesablamalıyıq. Daha doğrusu düz bucaqlı 3 bucağın sahəsini hesablamalıyıq. S 3 bucaq. B, A, D. Düz bucaqlı 3 bucağın sahəsi necə hesablayırdı? Katetlərinin hasinin yarısıyla. Yəni katetləri nədir? B, A vurulsun A, D bölünsün 2. Onda S 3 bucaq sahəsi bərabər olar. B, A kateti 4-dür. A, D kateti də 4-dür. 4-ü vurduq 4-ə böldü 2. Bərabər oldu. 16 bölünsün 2, 8. Deməli, B, A, D düz bucaqlı 3 bucağın sahəsi neçə aldıq? 8. Onda yaşıl rəngli hissənin sahəsi nəyə bərabər olar? 4 pi çıxılsın 8. Deməli bu yaşıl rəngli hissənin sahəsini tapdıq. 4 pi çıxılsın 8. İndi bu hissənin sahəsini də tapmalıyıq. Daha sonra bu iki hissənin sahəsini tapmayan iki hissənin də sahəsini tapandan sonra toplasaq bizə bu ümumi yəni iştirxlənmiş hissənin sahəsini verir. İndi bu hissənin sahəsini hesablayaq. Onu necə hesablayarıq? Buranı silək. Yenə çevrəyə tamamlayaq. Buranı çevrəyə tamamlayırıq. Bu bizim çevrəmizdir. Bu B, S, D nədir bizdə? B, S, D bu isə sektordur. Bu sektordan bu B, S, D düz bucaqlı üç bucağın sahəsini çıxsaq, bu rəngli hissənin sahəsini tapmış olarıq. Yəni, S rəngli hissəmiz bərabər olar sektorun sahəsi, yəni B, D, S sektorunun sahəsi, B, D, S sektorunun sahəsindən bu düz bucaqlı üç bucağın sahəsini çıxsaq, bizə bu hissəni verər, yəni bu sahəni verər. Çıxaq, S, üç bucaq, B, D, S. İndi yenə hesablayaq. Yenə burada da tərəfimiz 4-dür. Yenə sektorun sahəsi bayaq aldığımız sektorun sahəsinə bərabər olar 4 pi-yə. Çünki kvadratdır. Kvadratın da bütün tərəfləri bərabərdir. Kvadratın tərəfdə həm də nə idi? Radius. Yenə bunun radiusu 4-dür. Mərkəzi bucağı da 90-dır. Onda buradakı sektorun sahəsi bu tərəfdə olan sektorun sahəsinə bərabər olar. Həmçinin düz bucaqlı üç bucağın sahəsi də. Biz yenə də göstərək. Sektorun sahəsini hesablayaq. Sektorun sahəsi necə hesablayırdı? Mərkəzi bucaq, yəni 90, bölünsün 360, vurulsun pi, vurulsun r-in kvadrat, yəni 4-ün kvadratı elədi 16. İxtisar aparsa, burada qalar 4, burada qalar 1. 16 ilə 4-ü ixtisar aparsa, 4-ə, burada qalır 1, burada qalır 4. Bərabər oldu 4 pi-yə. Deməli, sektorumuzun sahəsi elədi 4 pi. İndi düz bucaqlı üç bucağın sahəsini hesablayaq. B, D, S. Bərabər olar. Katetlərinin hasilinin yarısı. Katetin biri 4-dür. Digər kateti 4-dür. Bölünsün ki, 4-ü 4-ə vurduq 16. 16-nı 2-yə böldük, elədi 8. Deməli, düz bucaqlı üç bucağın sahəsi nəyə bərabər oldu? 8-ə. Deməli, bu rəngli hissənin sahəsində neçə tapdıq? 4 pi çıxılsın 8. İndi bizdən ümumilikdə buranın sahəsini istəyirdik. Yəni, ümumi bu hissənin sahəsini istəyirdik. Biz də ayrı-ayrılıqda bu hissələrin sahələrini tapdıq. İndi tapdığımız sahələrin hissələrini cəmləsək, hissələrin sahələrini cəmləsək, bizə bu hissənin sahəsini verir. Onda ştrixlənmiş hissənin sahəsi, ştrixlənmiş hissənin sahəsi bərabər olar. Yaşıl rəngli hissənin sahəsi ilə 4 pi çıxılsın 8 tapmışdıq. Bu hissənin sahəsinin cəmini. Yəni 4 pi çıxılsın 8-ə. Bərabər oldu. 4 pi ilə 4 pini topladıq. Elədi 8 pi. Mənfi 8-dən mənfi 8 elədi mənfi 16. Deməli, ştirixlənmiş hissənin sahəsi bərabər oldu. 8 pi çıxılsın 16-ya.
Deməli, bir də deyək. Biz bu ştrixlənmiş hissənin sahəsini necə tapdıq? Əvvəlcə buranı çevrəyə tamamladıq. Daha sonra kvadratın BD diaqonalını çəkdik. BD diaqonalını çəkdik. Onda bu rəngi hissənin sahəsini tapa bilərdik. Necə? Bu sektorun sahəsindən bu düzbucaqlı üçbucağın sahəsini çıxanda bu hissəni bizə verirdi. Daha sonra digər tərəfdə də eyni şey elədik. Deməli, bu sektorun sahəsindən bu düzbucaqlı üçbucağın sahəsini çıxsaydı, bizə bu hissəni verərdi. Daha sonra aldığımız hissələrin sahələrinin cəmini topladıq. Ümumilikdə bizə bu rənglənmiş hissənin sahəsini verdi. Və sahəni də aldı 8 bir çıxılsın 16. Çalışma 13-ə baxaq. Şəkildə katetləri 6 və 8 olan düzbucaqlı üçbucağın tərəfləri diametr olmaqla 3,5 çevrə çəkilmişdir. Rənglənmiş hissənin sahəsini tapın. Deməli, şəklimiz verilib. Şəklimizdə katetləri 6-8 olan düzbucaqlı üçbucaq adlandıraq A, B, C, D. A, B, C, D üçbucaqdır. Düzbucaqlı üçbucaqdır. Katetləri də 6 və 8-dir. Bu kateti olsun 8, bu kateti də olsun 6. Daha sonra nə deyir? 3,5 çevrə çəkilmişdir. Deməli, 3 dənə yarım çevrə çəkilir. Biri budur, bu yarım çevrə. Digəri budur, bu yarım çevrə. O birisi isə budur. Yəni, üçüncüsü də budur. 3 dənə yarım çevrə çəkilib. Daha sonra deyir, rənglənmiş hissənin sahəsini tapın. Yəni, sarı rəngli hissənin sahəsini tapmalıyıq. Və bizə bir də deyir, üç bucağın tərəfləri diametr olmaqla. Deməli, ABCD üç bucağının tərəfləri, hər üç tərəfi nədir? Diametrdir. Onda çevrələrin uyğun mərkəzləri olar bura. AB'də diametrdir, BC'də diametrdir, AC'də diametrdir. Deməli, ABCD düz bucaqlı üç bucaqdır. Onda AC katetini, AC hipotenuzunu tapa bilərik. Hipotenuzu necə taparıq? Pifaqor teoremindən istifadə edir. Pifaqor teoremi necə idi? Katetlərin kvadratlarının cəmi hipotenuzun kvadratına bərabərdir. AB kateti 8-dir. 8-in kvadratı üzərinə gəlinsin BC, yəni 6-nın kvadratı bərabər olmalıdır AC-nin kvadratı. 8-in kvadratı 64, 6-nın kvadratı 36 bərabər olmalıdır AC-nin kvadratı. 64-ün üstünə 36 gəldi, elədi 100, bərabərdir AC-nin kvadratı. Hər tərəfdən kök alsaq, AC bərabər olar 10-a. Deməli, AC hipotenuzu neçədir? 10-dur. Deməli, hər 3 tərəf diametrdir, yəni uyğun çevrələrin diametridir. Onda radiuslarını tapa bilərik. Onda AB diametrdir, uzunluğu 8-dir. Onda radiusu neçə olar? Radiusu tapanda nə edirdik? Diametri yarıya bölürdük. Yəni, diametr ikilənin radiusa bərabərdir. İndi, diametri 8-dirsə, radiusu neçə olar? 4, 4. Daha sonra, BC diametri 6-dır. Onda radiusu neçə olar? 3, 3. Həmçinin AC diametri 10-dur. Onda radiusu neçə olar? 5, 5. İndi, deməli, bu yarım çevrənin radiusu nəyə bərabər oldu? 4-ə yazaq. Radiusu bərabər oldu 4-ə. Bununki radiusu bərabər oldu 4-ə. İndi baxaq o biri yarım çevrəmizə. Yəni bu. Bunun radiusu nəyə bərabər oldu? 3-ə yazaq. Radiusu bərabər oldu 3-ə. Digər yarım çevrəmizə baxaq. Bu çevrə. Bunun radiusu nəyə bərabər olar? 5-ə. Diametri AC-dir. Radiusu da nəyə bərabər oldu? 5-ə. Yazaq. Bununki də bərabər oldu 5-ə.
Buradan qoyaq. Radius bərabər oldu 5-ə. İndi biz sarı rəngli hissənin sahəsini tapmalıyıq. Bunu necə tapa bilərik? Əvvəlcə bizə verilən fiqurun tam sahəsini tapaq. Bizə verilən fiqur bu fiqurdur. Yəni bu fiqurun tam sahəsini tapaq. S tam bərabər olar. Deməli bizə verilən fiqur hansı fiqurlardan ibarətdir? Göstərək. 1. Bu yarım çevrədən, daha doğrusu yarım dairədən. 1. Bu yarım dairədən. Çünki çevrənin sahəsi yoxdur, dairənin sahəsi var. Deməli 1 bundan ibarətdir. 1. Buradakı yarım dairədən, bir də buradakı düz bucaqlı üç bucaqda. Deməli bizə verilən fiqur 1, 2 dənə yarım dairədən, bir də düz bucaqlı üç bucaqdan ibarətdir. Deməli bunun sahəsini, yəni tam fiqurun sahəsini bu üç fiqurun sahəsini toplamaqla tapa bilərik. S tam bərabər olar bu AB, daha doğrusu bu yarım dairənin sahəsi, yəni böyük yarım dairənin sahəsi ilə kiçik yarım dairənin sahəsi, yazıram bura kiçik yarım dairənin sahəsi və bir də bu düz bucaqlı üç bucağın sahəsi. S üç bucağın sahəsi. İndi bu fiqurların sahələrini tapaq. Böyük yarım dairə. Yəni buna baxırıq. Böyük yarım dairə. Buna baxırıq. Bunun sahəsini hesablamalıyıq. Demək, dairənin sahəsini necə hesablayırdıq? S bərabər idi pi r kvadratına. Yarım dairənin sahəsi isə pi r kvadratı bölünsün 2. Yəni bütün dairənin sahəsinin yarısı bizə verir yarım dairənin sahəsi. Onda böyük yarım dairənin sahəsini necə taparıq? Pi vurulsun. Bunun radiusu nəyə bərabərdir? 4-ə. 4-ün kvadratı bölünsün 2. Üzərinə gəlinsin. İndi kiçik yarım dairəyə baxırıq. Bu yarım dairəyə baxırıq. Bunun radiusu nəyə bərabərdir? 3-ə. Onda sahəsini necə taparıq? Pi vurulsun R-in kvadratı, yəni 3-ün kvadratı bölünsün 2. Üzərinə gəlinsin. Düz bucaqlı 3 bucağın sahəsi, yəni bu sahəsi. Düz bucaqlı 3 bucağın sahəsi necə tapırdı? Katetlərinin hasinin yarısı ilə. Deməli, onlar onda bunun katetləri nədir? AB, AB və BC bölünsün 2. Demək, bizə verilənləri gətirib yerində yazıb S tam fiqurun sahəsini alaq. Yəni bizə verilən tam fiqurun sahəsini hesablayaq. Onda 4-ün kvadratı elədi 16, vurduq pi oldu 16 pi, bölünsün 2, üzərinə gəlinsin. 3-ün kvadratı 9, 9-u vurduq pi oldu 9 pi, bölünsün 2, üzərinə gəlinsin. 3 bucağın sahəsi, yəni katetlərin hasinin yarısı. Demək AB kateti 8-dir, BC katet də 6-dır. Yəni 8 vurulsun 6, bölünsün 2. Bərabər olar 16 pi bölünsün 2, üzərinə gəlsin 9 pi bölünsün 2, üzərinə gəlsin 8 6-ya vurduq 48, 2-yə böldük elədi 24. Bərabər olar məxrəcləri eyni olan kəsirləri toplayanda məxrəc olduğu kimi qalırdı, surətlərdə toplanırdı. 16-nın üstünə 9 gəldi, elədi 25 pi. Üzərinə gəlsin 24. Deməli, bizə verilən bu, yəni bu tam fiqurun sahəsi nəyə bərabər oldu? 25 pi bölünsün 2, üzərinə gəlinsin 24. İndi biz sarı rəngli hissənin sahəsini tapmalıyıq. Deməli, tam fiqurun sahəsindən bu yarım dairənin sahəsini çıxsaq, yəni tam fiqurun sahəsinə bu yarım dairənin sahəsini çıxsaq, bizə bu sarı rəngli hissələrin sahəsini verər. Biz də tam fiqurun sahəsini tapdı. Tam fiqurumuzun sahəsi oldu bu. İndi buradan bu yarım dairənin sahəsini çıxmalıyıq ki, bizə sarı rəngli hissənin sahəsini versin. Onda yazarıq ki, S, yəni sarı rəngli hissənin sahəsi bərabərdir
S tam fiqurun sahəsindən çıxarıb mavi rəngli, yəni göy rəngli yarım dairənin sahəsini. Tam fiqurun sahəsini tapmışıq. Tam fiqurun sahəsini neçə tapdıq? 25 pi bölünsün 2, üzərinə gəlinsin 24. 25 pi bölünsün 2, üzərinə gəlinsin 24. İndi bu mavi rəngli yarım dairənin sahəsini hesablamalıyıq. Deməli bunun diametri 10 idi. Radiusu neçədir? 5. Onda bunun sahəsi nəyə bərabər olar? Pi r kvadratı bölünsün 2. O da bərabər olar. Pi vurulsun. Radiusumuz neçədir? 5. 5-in kvadratı bölünsün 2. Bərabərdir. Pi vurulsun. 5-in kvadratı 25 bölünsün 2. Bərabər oldu 25 pi bölünsün 2. Deməli göy rəngli yarım dairənin sahəsini neçə aldıq? 25 pi bölünsün 2. İndi tamla çıxmalıyıq həmin, yəni göy rəngli dairənin sahəsini. Çıxırıq 25 pi bölünsün 2-ni. 25 pi bölünsün 2-nə 25 pi bölünsün 2 islah olar. Əks işarədir. Deməli neçə qaldı? Bərabər oldu 24-ə. Deməli bu sarı rəngli hissənin sahəsi nəyə bərabər imiş? 24-ə. Deməli, sarı rəngli hissənin sahəsini tapmaq üçün əvvəlcə bizə verilən tam fiqurun sahəsini tapdıq. Daha sonra buradan mavi rəngli yarım dairənin sahəsini çıxdı və bizə verdi sarı rəngli hissənin sahəsini. İndi çalışma 14-ə baxaq. Şəkildə təsvir edilmiş rəf radiusu 40 cm olan dairələrdən mərkəzi bucağı 90 dərəcə olan sektorlar kəsilib çıxarmaqla hazırlanmışdır. Rəfin hər gözünün kağızla örtmək istəyirsinizsə, sizə təxminən neçə kvadrat santimetr kağız lazım olar? Cavabı onluqlara qədər yuvarlaqlaşdırın. Deməli, rəfi hazırlamaq üçün dairələrdən 90 dərəcəlik sektorlar kəsilib çıxarılır. Yəni, buradan 90 dərəcəlik sektoru kəsib çıxarıblar. Həmçinin buradan da 90 dərəcəlik sektoru kəsib çıxarıblar və belə bir rəf düzəldiblər. Daha sonra deyir ki, rəfin hər gözünü kağızla örtmək istəsəniz, sizə təxminən neçə kvadrat santimetr kağız lazım olar? Deməli, bu rəflərin hər gözünü kağızla örtmək istəyirik. Yəni, buralarını kağızla örtmək istəyirik. Deyir bizə nə qədər kağız lazım olar? Deməli, bu kağızı tapmaq üçün əvvəlcə bu rəflərin sahələrini tapmalıyıq. Deməli, bu bizdə nədir? Sektor. Yəni, bu nədir? Sektordur. Bu da nədir? Bu da sektordur. Yəni, dairə neçə dərəcədir? 360. Onun 90 dərəcəli sektoru çıxarılıbsa, neçə dərəcəli sektoru qalar? 270. Yəni, dairə 360-dır. 90 dərəcəli sektoru çıxarılıb, yəni 90-ı çıxıb, onda neçəsi qalar? 270-i. Həmçinin burada da 90 dərəcəli sektor çıxıb, deməli neçə dərəcəsi qalar? 270. 270 dərəcəli sektor. Deməli, biz bu kağızın nə qədər kağız lazım olduğunu tapmaq üçün bu sektorların sahələrini tapsaq kifayət eləyir. Yəni, bu iki dənə rəfdir. Bunlar 270 dərəcəli sektordur. İndi bunların sahələrini hesablayaq. Bu sektorun sahəsi bərabər olar. Sektorumuzun düsturu necə idi? M bölünsün 360 vurulsun pi r-in kvadratı. Deməli, M mərkəzi bucaq. Mərkəzi bucağımız neçədir? 270 bölünsün 360 vurulsun pi vurulsun radiusumuzda neçə verib? 40 cm. Yəni 40-ın kvadratı. Bərabər olar 270 bölünsün 360 vurulsun pi vurulsun 40-ın kvadratı da eləyir 1600. 270 ilə 360 90 ixtisar edər. Burada qalar 4, burada qalar 3. 1600 ilə 4 4-ə ixtisar edir. Burada qalır 1, burada qalır 400.
3-ü də vurduq 400-ə. Elədir 1200. Burada da nə var? Pi. Deməli, bu sektorun sahəsi nəyə bərabər oldu? 1200 pi-yə. Görürük ki, bu sektorla bu sektor bərabərdir. Bu da 270 dərəcəlidir, bu da 270 dərəcə. Deməli, onda bunların sahələri bir-birinə bərabər olar. Birinci sektorun sahəsini aldı 1200 pi. Deməli, onda bu sektorun sahəsi də 1200 pi-yə bərabərdir. Çünki radiuslar da bərabərdir, mərkəzi bucaqlar da bərabərdir. Deməli, onda nə edərik? Bu iki sektorun sahəsini toplayarıq. Biri sektor və bu ikinci sektor. Onda ümumilikdə sahə bərabər olar 1200 pi üzərinə gəlinsin 1200 pi. O da bərabər olar 2400 pi. Pi də təqribən neçədir? 3,14. Deməli, pi də təqribən 3,14-dür. Gətirək pi-nin yerinə yaza 3,14. Vuraq 3,14. Bərabər olar 7536. Daha sonra bizdən nə istəyir? Cavabı onluqlara qədər yuvarlaqlaşdırın. Təklik onluq. Deməli, yuvarlaqlaşdıranda nə edirdi? Onluq deyirsə, yəni 3, sonrakı ədədə baxırdı. Əgər ədədimiz 5, 6, 7, 8, 9 olarsa, bu ədəd bir vaxt artırdı, olurdu 4. Sonrakılar isə sıfırlanırdı. Deməli, onluqlara qədər yuvarlaqlaşdıranda neçə oldu? 7540. Deməli, bizə neçə kvadrat santimetr kağız lazımdır? 7540. Səhifə 93-də olan bütün tapşırıqlara baxdıq. Növbəti dərslərdə görüşənə qədər.